Salamu aleikum, hər vaxtınız xeyir olsun, dəyərli və hörmətli izləyicilər. Yeni təmirdən çıxmış, ümumi sahəsi 240 kvadrat olan, 4 otaqlı, möhtəşəm təmirli mənzil təqdim eləyəcəm. Mənzil yerləşir Nərmanov rayonunda, Metro Parkın tam arxasında. Elitli bir binadır, 16 mərtəbəli binanın 12-ci mərtəbəsində. Binanın da geniş həyəti, yeraltı garajı, 2 sürətli lifti var. Mənzilin isə kupçası var ipotekada yararlıdır və bəzi əşyaları ilə birlikdə satılır. Bura mənzilimizin qonaq otağıdır, mənzildə istifadə olunan bütün materiallar hamısı brend mağazalara məxsusdur. Təkcənə bu lüsturlara ev sahibi vurğulayır ki, 5000 manat pul verib. Burda olan komendidir, yerdə vurulan parketdir, keramaqranitdir, pərdələr, lüsturlar hamısı brend mağazalara aiddir. Qonaq otağı ilə tanış olun. Ümumilikdə 3 balkonu var. 2 sanitari qovşağı var. Bu otağından da balkona çıxışı var. Hal-hazırda hava qaranıq olduğu üçün mən sizə balkonu göstərə bilməyəcəm. Bütün otaqlarda konsol xətləri çəkilib və bəzi otaqlarda da konsol quraşdırılıb. Təxminən qonaq otağının sahəsi 40 və 45 kvadratə yaxındır. Gəlin yavaş-yavaş keçək, mən sizə digər otaqları göstədim. Proyekti tam yel çəkən proyektdir. Bura koridor hissədir. Koridor granit mərmərlə istifadə olunub. Bura mənzilimizin əsas giriş hissəsidir. Gəlin elə bax bu hissədən də sizə göstədim. Giriş qapısında ev sahibi dəyişdirilib, damofonla kimi quraşdırılıb, konsener də quraşdırılıb. Burada isə böyük kiçiqaplı, üç qapılı şqapdır. İçərisi geniş, rahatdır, kifayət qədər geyimlərinizi yerləşdirə bilərsiniz. Hətta internetinə damofonla kimi də çəkilib. Burada isə mənzilimizin böyük hamam otağıdır. Otaq çox geniş, rahatdır. Yer istibonlandı, stili sistemi isə kombidir. Mənzilin qapılarıdır, gördüyünüz bütün şkaflardır. Hamısı xüsusi sifarişlə yığdırılıb. Daha sonra gəlin əlavə olaraq sanitari qovşağını görsədəm. Sanitari qovşağında da eyni qaydada yer istibonlandı. Gəlin indi isə başlayaq mətbəxdən. Mətbəxi tam qonaq otağının yanındadır. Evin bölücüsü də, layihəsi də çox gözəldir. Mətbəx olan hissə də istipotlandı, qranit mərmərdir. Mətbəxdə konsol yer quraşdırılıb və balkona çıxışı var. Keyfiyyətli materialdan mətbəx mebeli yığılıb, bütün elektronika qoyulub. Bax, bu hissədə TV stentin yeridir. Artıq sifariş verilib. Biz sadəcə olaraq bir gün tez gəlmişik. Sabah o şey televizor burada olacaq. Buradakı elektronikalardan qasp peçididir, aspiratordur, iki qapılı soyuducudur. Hər biri qalacaq, kim alsa, sağ olduğuna qismət, qiymətə də daxildir. Gəlin indi isə keçək, mən sizə digər otaqları da göstədim. Evdə bəzi otaqlarda, yəni hansı otaqlardakı kamera sistemi vacibdir, həmin otaqlara kameranın xətləri çəkilib. İnşallah istəsəz, kamera da quraşdıra bilərsiniz. Evdə olmayan vaxtları mənzilinizə nəzarət eləyə bilərsiz. Bura mənzilimizin böyük yataq otağıdır, valideynlər üçün nəzərdə tutulmuş. Bax, bu hissədə bütün kamera xətləri gəlir, burada birləşir. Burada monitorunuzu qoyub, yaddaş kartını quraşdırıb bu otaqda izləyə bilərsiniz. Bu otağın isə xırda bir balkonu var, fransızki balkondur. Burdakı mebellər hamısı qalır, yenidir, istifadə olunmayıb. Ümumiyyətlə təmirdən sonra mənzildə yaşayış olmur. Qanunu 4 otaqlı mənzil, 240 kvadrat ümumi sahəsidir. Bura isə mənzilimizin ikinci yataq otağıdır. Gəlin sonuncu yataq otağını da göstərim. Bura isə mənzilimizin üçüncü yataq otağıdır. İnşallah bir daha vurğulayım. 240 kvadrat, qanunu 4 otaq, 16-nın 12-si, Nərimanov rayonu. Nərimanov metrosunun tam arxasında, metroyə 2 dəqiqəlik piyada məsafədədir. Qiyməti isə deyilir 750 min manat. Bu başlanğıc qiymətdir. Real müştəri olsa, ev sahibi ilə görüşüb qiymətdə də danışıq yeri var. Sağ olun, var olun.